Hər vaxtınız xeyir olsun. Studiyada mən İsmail İslamoğlu, müzakirə saatından hər birinizi salamlayıram. Bugün verilişimizin qonağı Demokrat və Rifah Hərəkatı Məclisinin Qarabağ və Məcburi Köçkünlər üzrə İş Komissiyasının sədri Əlövsət bəy Sadıqlıdır. Nəzərinizə çatdırım ki, Əlövsət bəy Azad Söz səhifəsinin qurucusu və yaradıcısı Tural Sadıqlının atasıdır. Son günlər Tural Sadıqlı ilə bağlı Azərbaycan hökuməti tərəfindən Tural Sadıqlı radikal bir müxalifətçi kimi, Azərbaycan hökumətini, dövlətini sevməyən bir şəxs kimi qələmə verilir. Əlövsət bəy, bu barədə fikirləriniz nədir? Mən hesab eləmirəm ki, Tural Sadıqlı radikal müxalifətçi kimi, belə bir sima kimi təqdim olunur. Bu təqdimat bir tərəflidir, yəni hakimiyyət tərəfindən olan təqdimatdır bu. Amma böyük ictimaiyyət, bəli. Bu ancaq hakimiyyət tərəfindən belə təqdim olunur. Öz məqsədlərinə, siyasi məqsədlərinə yerinə yetirmək istədikləri missiyalarına uyğun olaraq belə təqdim olunur. Amma böyük ictimaiyyət, əksəriyyət ictimaiyyət tərəfindən qətiyyən belə deyil və bunu mən görmürəm, bunu müşahidə eləmirəm. Bu ictimaiyyət tərəfindən Tural Sadıqlı və digər bu istiqamətdə fəaliyyət göstərən, həmin səpkidə fəaliyyət göstərən ki, vətənpərvərlər var, mən bunları belə adlandırıram, bunlar vətənpərvər insanlardır. Həm də ki, radikal formada yox, sadəcə olaraq bu hakimiyyətin dilində, yəni o dozada, hakimiyyətin dozasında olmasa da, ondan bir aşağı dozada olsa da, danışaraq cəmiyyəti, ictimaiyyəti məlumatlandırmaq sahəsində xidmət göstərən insanlardır bunlar. Bunlar dövlət üçün, vətən üçün, cəmiyyət üçün, Azərbaycan cəmiyyəti üçün, Azərbaycan cəmiyyətinin gələcəyi üçün fəaliyyət göstərən insanlardır. Əlövsət bəy, Adil Əliyev bildiyiniz kimi Almaniyaya getmişdi, Köln şəhərinə və orada İdmançı dəstələrlə, hətta belə deyək, qolu güc nümayiş elətdirirdi. Orada bir çaxnaşma da düşdü, hətta təxribat da yaratmaq istədilər və Adil Əliyev tərəfdən gələnlər sözdə 31 mart soyqırımı adı ilə gəlsələr də orada ilhamla irəli şuarı adlandırırdılar və Tural Sadıqlı bir növ bu kampaniyanı ifşa etmişdi. Sonra belə bir məlumat da getdi ki, həmin o şəxslər ki vardı, idmançı gələnlər, idmançılar, onlar Türkiyənin hər hansısa bir mafiyoz qrupu ilə əlaqəli bağlı insanlar idilər. Bu barədə ətraflı ictimaiyyəti bilgiləndirərdiniz, əgər məlumatınız varsa dəqiq. Əvvəla Adil Əliyevin kimliyi barədə, keçmişi barədə, mən hesab edirəm ki, ictimaiyyətdə kifayət qədər məlumat var, amma buna baxmayaraq mən istərdim ki, o barədə qısa bir məlumatı da mən də verim. Təbii ki, Adil Əliyev bu yaxın keçmişdə Azərbaycanda polis rəisi işləyib. Kifayət qədər bu şək şübhəsiz olan bir məsələdir. Kifayət qədər insanların günahsız yerə cəzalandırılmasında, insanların repressiyalara məruz qalmasında rolu olan bir adamdır. Sonradan bu təbii ki, qardaşı Məhərrəm Əliyevin hesabına, indiki prezidentin təhlükəsizlik məsələləri üzrə köməkçisidir, onun hesabına ona başqa bir post verildi, deputat postu verildi, təyin edildi Milli Məclisə. Və özünü hardasa bu hakimiyyətin qatı tərəfdarı kimi göstərmək, gələcəkdə hardasa bu seçkilərdən sonra müəyyən əlavə daha üstün postlara sahib olmaq məqsədi ilə, mən belə düşünürəm, məqsədi ilə fəaliyyət göstərən, özünün mənafeləri istiqamətində fəaliyyət göstərən bir adamdır. Bu da özünü hardasa bu Azərbaycanda baş verən bu yeni bir oyanış hərəkatı mərhələsində məlumdur ki, hazırda seçkilər adı altında müəyyən kampaniya keçirilir. Həmin seçkilər təbii ki, imitasiya xarakteri daşıyır və təbii ki,
İlham Əliyev bir də hakimiyyəti qeyri-qanuni yolla qəsb eləyəcək və bunlar da bunu bildiyinə görə həmin hakimiyyətdə müəyyən vəzifələr tutmaq iştahındadırlar. Ona görə də belə addımlar atırlar və bu təbii ki, öz fəaliyyət də deyil. Bunun xaçataları var, buna rəhbərlik eləyənlər var, buna istiqamət verənlər var. Amma təəssüf ki, çox ağılsız istiqamət verirlər, yaxşı ağsaqqallıq eləmirlər və ona görə də bunların etmək istədiyi hər hansı bir tədbir, görmək istədiyi hər hansı bir tədbir daimi fiyaskoya uğruyur. Almaniyada da elə. Yəni, bu polis rəisi işləmiş bu şəxs güya ki, Azərbaycan Respublikasının prezidentini təbliğ eləmək məqsədi ilə Almaniyaya getmişdi. Adım belə qoymuşdular ki, güya 31 mart soyqırım münasibəti ilə orada tədbir keçirirlər. Güya ki, oradakı azərbaycanlıları bu istiqamətdə bir yerə toplamaq istəyirlər. Amma oraya gedəndən sonra məlum oldu ki, bunların məqsədi o deyil. Bunların məqsədi tamam başqadır. Yəni, burada İlhamla irəli şüarı altında bir görüntü yaratmaq istəyirlər. Burada apardıqları kimidir? Azərbaycandan bir neçə nəfər bu Kinkbox Federasiyasının üzvləri, idmançıları aparmışdı və oradan maraqlı bir məsələdir və ictimaiyyət arasında da geniş yayıldı, mətbuat da bunu geniş işıqlandırdı. Deməli, Adil Əliyev Almaniyada fəaliyyəti qadağan olunmuş bir terror təşkilatı simasında qəbul olunmuş bir təşkilatın nümayəndələrini oraya yığmışdı. Və burada çox böyük bir səhifə yol verdilər və birbaşa bu səhv, mən hesab edirəm ki, onlara böyük baş ağrısı gətirəcək növbəti mərhələlərdə ki, Almaniya tərəfindən fəaliyyəti qadağan olunmuş bir terror təşkilatı səviyyəsində qadağan olunmuş bir təşkilatın nümayəndələrinin Almaniya ərazisində Azərbaycan hakimiyyəti ilə əlaqələri ortalığa çıxandan sonra hesab edirəm ki, buna Adil Əliyevin özü də, Adil Əliyevin də başını sığallamayacaqlar və onun o xaçatalarının da başı sığallanmayacaq, onu göndərənlərin də başı sığallanmayacaq. Onlar buna cavab verməli olacaqlar, eləcə də Azərbaycan müəyyən təpkilər qarşısında qalacaq. Təbii ki, bunlar Azərbaycan hakimiyyətinin Azərbaycan ictimaiyyətinə qarşı bu necə deyək belə, görünməmiş, yəni tərəflərini üzə çıxarır. Yəni, burada əvvəllər müşahidə olunmuşdu ki, qeyri-millətlərin nümayəndələrindən ibarət dəstələr var, Azərbaycanda qoçu dəstələri saxlanılır, filan nümayişçilərə qarşı, mitingçilərə qarşı, hərəkatçılara qarşı onlardan istifadə olunur. Amma indi tamam başqa bir tərəf aşkar olundu. Beynəlxalq səviyyədə terror təşkilatı kimi tanınmış təşkilatın nümayəndələri ilə Azərbaycan hakimiyyətinin Adil Əliyev simasında bir təzahürü meydana çıxdı. Bu hesab edirəm ki, Azərbaycan iqtidarı üçün beləcə də xoş olmayan bir münasibətin formalaşmasına səbəb olacaq. Əsəd bəy, Tural'ın fəaliyyəti Azərbaycan hakimiyyətini narahat edirmi? Edirsə, nəyə görə narahat edir? Yəni, Tural gil orada, Almaniyada yaşayır və Almaniyada onların adına söyüş söyən şəxs kimi qələmə verirlər. Axı, onlar söyüş söymür və yaxud da söyüş söyürsə əgər, o zaman onların işlətdiyi ifadələrin eynisini nəyə görə Azərbaycan televiziyalarında, hətta prezidentliyə namizədlərdən debatlarda iştirak edən Hafiz Hacıyev də işlədir. Əgər o söyüş adlandırırlarsa o ifadələr, Hafiz Hacıyev də onu deyir. Hətta prezidentliyə namizəd debatında geniş bir auditoriya qarşı. Mən sualı belə cavablandırardım. Birinci, üzümü tutardım Azərbaycan hakimiyyətinə, onların təmsilçilərinə. Siz, ümumiyyətlə, Tural və digərləri haqqında, xüsusən də Tural haqqında danışın.
onların hər hansı bir söyüş xarakterli, söyüş tipli ifadələrinin şahidi olmuşsunuzmu? Və yaxud da cəmiyyətə də üzümü tutub, Azərbaycan cəmiyyətinə də üzümü tutub, bu sualı təkrarlayıla. Belə bir şey müşahidə eləmişsinizmi? Mən hesab eləyirəm ki, mən şəxsən bunları müşahidə eləməmişəm. Bunlar Azərbaycan iqtidarının ölkəni bərbad bir durumda idarə eləmələrinə qarşı çıxırlar və buna qarşı fəaliyyət göstərirlər. Əsasən, Azərbaycan cəmiyyətində insanların maariflənməsi, gözünün açılması, Azərbaycan cəmiyyətində yeni bir oyanış dövrünün başlanması istiqamətində fəaliyyət göstərirlər. Bunların heç bir fəaliyyətində, heç bir bu söyüş elementlərini mən müşahidə eləməmişəm. Varsa, Azərbaycan iqtidarı, onun o təmsilçiləri, onu deyənlər, onun trolları qoysunlar ortalığa. Qoysunlar ortalığa ki, bax, filan yerdə filan söyüş ifadəsi işlədiblər, filan yerdə filan söyüş ifadəsi işlədiblər. Əslində, bu, deməli, bu söyüş diplomatiyasının Azərbaycana gətirilməsi birbaşa Azərbaycan iqtidarı ilə bağlı olan bir məsələdir. Lap Heydər Əliyevin vaxtında Milli Məclisdə baş verən hadisələr, söyüş praktikası o vaxtdan qoyulub. Cəlal Əliyevin ifadələrində, o Mir Şahin haqqında dedikləri, ondan sonra hər seçkidə Hafiz Hasiyev və onun kimiləri meydana buraxıb, bütün efiri, bütün cəmiyyətin əhvalını tamamilə üfunətə bürüyən bu hakimiyyətdir. Bu hakimiyyətin indi, deməli, bu işə rəhbərlik eləyən bu söyüş, mən bunu söyüş hakimiyyəti, söyüş hakimiyyəti adlandırardım. Bunları adlandırırlar ki, söyüş müxalifəti. Amma əslində, söyüş hakimiyyəti mövcuddur. Söyüş müxalifəti mövcud deyil. Bunlar, məsələn, bir misal deyim, deməli, hələ 2015-ci ildə prezidentin İctimai siyasi məsələlər üzrə hazırda köməkçisi olan Əli Həsənovun, həyat yoldaşının, Sona xanımın Kaspiaz saytı var və bir neçə mətbuat orqanlarına bunlar nəzarət eləyirlər, birbaşa özləri rəhbərlik eləyirlər və Kaspiaz saytında bizim deyək ki, Tural Sadıqlının nəslinin, keçmişdən nəslinin bütün hamısının təhqiri ilə əlaqədar Eynullah Fəthullayev onun imzası ilə yazılar yetmişdi. Bilmirəm, bəlkə də xatırlayırsınız, bəlkə də bu barədə məlumatınız var. Təsəvvür edin, nə qədər ləyaqətsiz, əxlaqsız bir mövqe nümayiş etdiriblər orada. Deyək ki, mənim atamı, Tural Sadıqlının ata tərəfdən babasını orada bir nalayıq ifadələrlə təhqir eləyiblər. Yəqin ki, oxumuş olarsınız, məlumatınız olar. Turalın ana tərəfdən babasını təhqir eləyiblər, bandit adlandırıblar, quldur adlandırıblar. Turalın bütün o nəslini quldur, bandit bir nəsil kimi xarakterizə eləyiblər. Turalın ana babası 74-cü ildə deməli, sürücü kimi bir yol qazasına düşüb və bu zaman yanında olan bir nəfər də yaralanıb. Və buna görə onu o zaman, belə deyək də, komendatura tipli bir müəssisədə şərti, indiki şərti işə uyğun olan bir cəza vermişdilər. Onun adını çəkmirlər ki, bu nədən ibarətdir, işin mahiyyəti nədir? Bunun babasını götürüb bandit kimi, quldur kimi, Azərbaycanın düşməni kimi, xalqın düşməni kimi, xalqın əleyhinə gedən bir insan kimi təsvir eləyiblər, veriblər. Özümüz haqqımızda, olmazın hədiyanlar, Turalın qardaşı haqqında, ki narkomandı, filandı, neçə dəfələrini güya ki, narkomaniya üzrə bu adam çempiondur, neçə dəfə həbsə düşüb, nə olub, necə olub? Turalın özü haqqında.
çox belə deyim ki, əxlaqsız, heç bir əxlaq normasına sığmayan bir yazılar dərc elətdirmişdi Əli Həsənov. Öz arvadının, öz həyat yoldaşının saytında dərc elətdirmişdi. Və ondan sonra son baş verənlər, birbaşa hesab edirəm ki, Əli Həsənovun özünün rəhbərliyi altında, mən hesab edirəm ki, Əli Həsənov bu dəqiqə bu söyüş hakimiyyətinin belə dırnaq arası desək, icraçı direktoru funksiyasında çıxış edir. Bütün o istiqamətləri o verir. Bu yəqin ki, məlumatınız var. Bu yaxınlarda bu Cəlilabadda gərək ki, bir nəfər Vaqif, Cəlilabadda Vaqif. Bilmirəm, onun o çıxışına baxmısınız, videosuna baxmısınız? Dəhşətdir. Bu insanlar əxlaq nə olduğunu bilmirlər, tərbiyə nə olduğunu bilmirlər. Bunlar fikirləşmirlər ki, bunların öz ailələri də, öz uşaqları da, öz qızları da, öz yaxın qohum əqrabaları da bu söyüşləri müşahidə edirlər. Hətta müəllimdir. Hətta bu adam müəllimdir. Və Əli Həsənov kişi kimi mübarizə aparmaq praktikasına hardasa təbliğ eləmək sözdə, təbliğ eləmək istiqamətində müəyyən ifadələr işlədir. Məsələ buradadır ki, Əli Həsənovun rəhbərliyi altında baş verən bu hadisələr və mətbuata onun bu istiqamətdə birbaşa açıq şəkildə verdiyi göstərişlər, mətbuatdan etdiyi tələblər, yəni hakimiyyətin nəzarətində olan mətbuatdan etdiyi bu istiqamətdə tələblər ki, hamı bir nəfər kimi bu məsələyə qoşulmalıdır. Hamı döyüşə döyüş. Bu, hakimiyyət əxlaqı deyil. Mən Əli Həsənova, məsələn, üst tut deyərdim ki, cənab Əli Həsənov, bu hakimiyyət əxlaqı deyil. Bu, siz Azərbaycanı hara aparırsınız, hara sürükləyirsiniz? Siz Azərbaycan cəmiyyətinə hansı bir əxlaqi platforma göstərirsiniz, hansı bir müstəvi göstərirsiniz ki, o istiqamətdə Azərbaycan cəmiyyəti formalaşsın, inkişaf eləsin. Bir düşünürsünüzmü, siz nə eləyirsiniz? Siz hesab eləyirsinizsə ki, əgər siz bu hakimiyyətin sütunlarını möhkəmləndirirsiniz, əksinə yanılırsınız, tamamilə yanılırsınız. Mən hesab eləyirəm ki, İsmail bəy, mən hesab eləyirəm ki, burada tamam başqa bir nüanslar var, tamam başqa bir mətləblər var. Əli Həsənovun özünün məqsədləri var. Və hesab eləyirəm ki, Əli Həsənov, mən burada icraçı direktor ifadəsini işlətdim. Mən hesab eləyirəm ki, Əli Həsənov icraçı direktordur və onun axsaqqalları tamam başqadır. Bunlar bu Azərbaycanda başlanan oyanış hərəkatından istifadə eləyib. Hesab eləyirlər ki, hakimiyyət daxili, saray daxili çevrilişlər eləyə bilərlər. Və burada, deyək ki, prezidenti nüfuzdan salmaq üçün, haradasa bir hakimiyyət daxili intriqanı daha da qızışdırmaq, o biri tərəfi tamam nüfuzdan salmaq və sonra da bu hakimiyyət dəyişikliyinə hansısa bir anda, hansısa bir məqamda nail olmaq istiqamətində fəaliyyətmi göstərir bunlar? Mən bu barədə şübhəliyəm. İki məqama toxundunuz. Birincisi, Mişahinin efirdə, Mişahinin vaxtı ilə təqdir eləyəm, belə deyək, Cəlal Əliyevə. Amma Mişahin həmin vaxtı susurdu, amma Mişahinin Real TV-si efirə dönər-dönməz. Sırf ilk mövzusu elə mühacirətdə yaşayan azərbaycanlılar oldu. Tural oldu, Orduxan oldu, Məhəmməd oldu. Məsələ buradadır ki, mən demirəm ki, Mirşahin Cəlal Əliyevin o ifadələrinə layiq deyil. Bəlkə də ondan artığına da layiqdir. Özünün xarakteri ilə, özünün sadəcə olaraq Mirşahin olması ilə. O, Cəlal Əliyev onu başqa formada adlandırmışdı. Mən elə Mirşahin deyirəm. Yəni, Mirşahin olması ilə, o dırnaq arası, Mirşahin olması ilə ondan qat-qat artığına layiqdir. Amma məsələ buradadır ki, Cəlal Əliyev prezidentin qardaşıydı. Birbaşa hakimiyyəti, deyək ki, parlament hakimiyyətinin nümayəndələrindən sözü ötən, sözü keçən, sözünün qabağında söz deyilməyən
bir nümayəndəsi idi. Yəni hakimiyyətin baxmayaraq ki, Mirşahid qat-qat ondan artıq ifadələrə layiqdir. Amma hakimiyyətin nümayəndəsinin belə ifadələrlə cəmiyyətə çıxması, bu ifadələri cəmiyyətə ötürməsi tamamilə yol verilməz idi. Söhbət ondan gedirdi. Amma Mirşahin də sadəcə olaraq Mirşahinin o ki bir özünün ifadəsi ilə deyirsək, Mirşahin kimi köpük uşaqları bu cəsarəti olsaydı, kiliyi olsaydı, elə o vaxtı Cəlal Əliyevə cavab verərdi və özünün hüquqlarını müdafiə edərdi. Amma heç bir səsi də çıxmadı. Çıxa da bilməzdi. Çünki onun qabiliyyəti yoxdur. Onun üçün haradasa nəsildən gələn, kökdən gələn, gendən gələn bir kişilik lazımdır. O kişiliyi onda çatışmadı və eləmədi. Amma təbii ki, nə var ki, Cada Turala onu deməyə, Tural hakimiyyətdə deyil ki, Tural hakimiyyətdə olsa, Mirşahin və Mirşahin kimilər, o xarakterdə olanlar, elə ifadələri işlədə bilərlərmi? Heç vaxtı. Heç vaxtı işlədə bilməzlər və ona cəsarət etməzlər. Nə var ki, Turalı təqdir eləmək, Tural haqqında danışmaq və yaxud da Turalın dostları haqqında danışmaq, Azərbaycanın azadlığa çıxması uğrunda, Azərbaycan cəmiyyətinin azad bir cəmiyyətə çevrilməsi uğrunda, Azərbaycan vətəndaşlarının xoşbəxt, firavan, varlı yaşaması uğrunda mübarizə aparan insanları təqdir eləməyə nə var ki? Bir halda ki, arxasında deyək ki, bu hakimiyyət dayanır və bu həmin o TV-ni də hakimiyyətin TV-sidir, Ömür Şahinin TV-si deyil. Və onu da ora qoyublar ki, ancaq söhüş söhüsün və o söhüş hakimiyyətinin bir qolu da elə Mirşahinin o indi rəhbərliyi elədiyi TV-dir. Əlisət bəy, oğlunuz Elgiz Sadıqov da həbs olundu və bunu birbaşa Tural Sadıqlının Almaniyadakı fəaliyyəti ilə əlaqəli olduğunu qeyd edirdiniz. Elgizin həbsdə olduğu müddətdə 30 gün ərzində başına gələn hadisələrlə biraz ətraflı danışardınız. Elgizdən nə tələb olunurdu, nə istəyirdilər? Elgizə işgəncə verdilərmi? Hətta orada bir canlı yayında özü də deyir ki, mənim çayıma, içdiyim çaya mayaya narkotik maddəsi qatdılar. Ümumi baş verənlər haqqında bir danışardıq. Oğlum Elgiz Sadıqovun həbsi bir mənalı şəkildə Almaniyada hazırda yaşayan siyasi fəal ikinci oğlum Tural Sadıqlının fəaliyyəti ilə bağlıdır. Bunu həbs olunanda da və sonra da həbsdən qabaq, onun həbsindən qabaqdakı məni həbs eləyib aparmışdılar. Mənlə də olan söhbətlərdə. Bunlar hamısı açıq aydın deyilir. Yəni, mənlə olan söhbətlərdə də ki, məni bir sutka məni saxladılar. Onunla əlaqədar, Turalın fəaliyyəti ilə əlaqədar, tələb eləyirdilər ki, Tural fəaliyyətini dayandırsın, siz xalq düşmənisiniz, siz prezidentə qarşı çıxırsınız, Azərbaycanın atributlarına qarşı çıxırsınız. Ümumiyyətlə, atributun nə olduğunu bilməyən adamlar atributdan danışırdılar, dövlət atributundan danışırdılar. Mən də təbii ki, düz əvvəldən axıra kimi, 8, 9, 10 saada yaxın, biz müəyyən bu istiqamətdə polemikada olduq, söhbətlərdə olduq. Mən onlara başa salmaq istədim bəzi şeyləri, bəzi nüansları başa salmaq istədim. Ancaq onlar başa düşsə də özlərini o yerə qoymurdular ki, güya heç başa düşmürlər. Bunlar üçün əhəmiyyəti yox bu söhbətləri. Bunlar mənim özümdə də, deməli, Tural'ın fəaliyyətinə qədər onun videolarını, onun çıxışlarını, onun statuslarını, töymüşdülər stolun üstünə, kompüteri, filanı, zadı, burada belə deyir, burada belə deyir, burada belə deyir, bunu niyə deyir, bunu niyə deyir. Sual verdim ki, nəyi səhv deyir, onu mənə deyin. Bunu niyə deyir, yox. Nəyi səhv deyir, onu mənə deyin. Eləyə bilmirdilər. Eləyə bilmirdilər. Və nəhayət də mənlə söhbətdim, mənlə söhbətdə də axırda belə bir ifadə də işlətdilər ki, siz düzələn deyilsiniz. Siz düzələn deyilsiniz. Gedin nə fəaliyyət göstərirsiniz, göstərin, amma bilin ki, bizim prezidentimizi, filanımızı tənqid eləyən, filan eləyən, təhqir eləyən, deyirəm axı, təhqiri göstərin də.
Göstərin, görüm siz nə istəyirsiniz? İstədiyiniz nədir? Hansı təhqirdən söhbət gedir? Və onu da göstərə bilmirdilər. Və qarşılarında bizi görəcəyik, asacaq, kəsəcəyik, plan eləyəcəyik, nə bilim, tutacaq, həbs eləyəcəyik. Hələ bəzi ifadələr falanlar zadlar belə işlətməkdən də çəkinmirdilər, kobud şəkildə, tərbiyəsiz şəkildə əxlaqsız ifadələr işlədirdilər ki, bu adamlara qarşı biz belə olacağıq. Təbii ki, bütün hamısını açıb deyirdilər ki, göstərirdilər ki, bax, buna görə də buna görə də gizlətmirdilər. Özləri də gizlətmirdilər. Və oğlum Ergi Sadıqov da həbs olunanda ki, 4 gün biz onu tapa bilmədik, oğurlayıb aparmışdılar. Tamamilə qeyri-qanunu oğurlamışdılar. Qeyri-qanunu nə mənada deyirəm? Yəni, bu adamın haqqında axtarış yoxdur. Bu adam axtarışda deyil. Bu adam işinə gedir-gəlir. Bunu gedib iş yerindən oğurlamışdılar. Kimlər oğurlamışdı? Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsinin əməkdaşları və qanunla bunların haqqında axtarışda olmayan hər hansı bir şəxsi kənar yerdə bunların gedib tutması, həbs eləməsi qanunsuzdur. Bunu həmin ərazinin özünün polis idarəsinin əməkdaşları tuta bilərdilər. Bunlar yox. Bunlar birinci qanunu burada pozmuşdular. Axtarışda olmayan adı başqa ərazidə tutmuşdular, gətirmişdilər. Və gətirəndən sonra da, deməli, tutandan sonra da oğlum Ergi Sadıqov apeliyasiya məhkəməsində də çox şeyləri açdı. Təbii ki, məhkəmə və müəyyən vəkil tərəfindən, həm də ki, oğlum tərəfindən, Ergi Sadıqov tərəfindən vəsadətlər qaldırıldı. Məhkəmə o vəsadətlərin heç birini qəbul eləmədi. Və orada onun tutulan zaman işkəncələrə məruz qalması, təxminən 6-700, bəlkə 1 kilometrə qədər olan məsafədə onu hətta yeriməyə qoymamaları, 3 nəfər, 4 nəfər olublar, sonra 1 nəfər gedib, 3 nəfər qalıb. Onu deməli, sürüyə-sürüyə, yeriməyə imkan verməyərək, sürüyə-sürüyə, biri toqqasından tutub, qaldırıb, o biriləri çiynindən tutub, sürüyə-sürüyə o qədər məsafəni aparıblar və orada kameralar var, müşahidə kameraları var, o təhlükəsizlik kameraları var. O kameralarda da biz vəsadət vermişik, vəkil də vəsadət verir. Hələ ki, təəssüf ki, müvafiq orqanlar, prokurorluq ona cavab vermir. Yəqin ki, bir azdan sonra cavab verəcək ki, onlar artıq silinib gedir. Amma biz vaxtında vermişik ona. Məsuliyyət artıq pulların üzərində çıxır. Amma bir video görüntü ortada var idi. Qıraqdan çəkilən bir video olmalı idi. Bir video var idi. Yəni, onun tutulması anı var idi. Durur. Məndə də, indi də var. O durur. Kimlər tutub bunu? Harada tutubdu? Amma bunu deməli, sürüyə-sürüyə aparıblar və təxminən 6-700, 1 kilometrə yaxın məsafəyə qədər bu vəziyyətdə buna işkəncə verə-verə yerinə sürüyə-sürüyə aparıblar və maşına qoyublar ta polis idarəsinə, Sabunçu rayon polis idarəsinə çatana qədər də biri əlini tutub, əl qolunu tutub, o biri də bunu döyməklə məşğul olub, qarnına müxtəlif nahiyələrdən, bədən nahiyələrindən buna zərbələr indirməklə məşğul olub, təhqir edici ifadələrlə. Və bu şəkildə aparıblar. Sonra biz bunu təbii ki, tapa bilmədik. Mənə o videonu göndərdilər, o çəkiliş videosunu göndərdilər ki, Turalı bunlar tutublar və mən orada baxdım, baxan kimi də tanıdım ki, deməli, bizə gəlmişdi o Hacıyev, Emin Hacıyev olmalıdır soyadı. Gördüm ki, biri odur. Mən bunu tanıdım. 12-ci polis bölməsinin əməkdaşıydı. Cinayət Axtarış Şöbəsinin əməkdaşıydı. Bunlar aparmışdılar və 4 gün Ergi Sadıqova işkəncə vermişdilər. Bunu məhkəmədə Ergi Sadıqov söylədi. Onu söylədiklərinə görə deyirəm. 4 gün işkəncə vermişdilər. Və bu adama deməli təsəvvür eləyin ki, bu adama bir sutka birinci sutkanı ayın 23-ü 23-ü fevralı günüşü səhərə qədər bu adamı mütəmadi olaraq işkəncə veriblər və buna bədənini elektrik cəryanına qoşublar dəfələrlə. Soruşuram ki, təxminən neçə dəfə elektrik cəryanı deyək, sayını itirmişəm, bəlkə də bir 40 dəfə elektrik cəryanı veriblər.
Bir haşiyə çıxın, nəzərinizə çatdırım ki, sizin bu dün keçən səfər bir tədbirdə də bu söz ifadəni işlədmişdiniz ki, Elcizi 40 dəfə elektrikə toka veriblər və bunu keçmiş sabiq deputat Etibar Hüseynov paylaşıb öz səhifəsində yazıb ki, bir insanı 40 dəfə toka versələr, bu insan Vandamdımı, Brüsseldimi ki, ona dözür. Bu tipli aşağılayıcı bir şey yazmışdı, ona da münasibət bildirərsiniz. Etibar Hüseynov elə köhnə Etibar Hüseynov olaraq qalır, öz elə onun naturası odur. Onun düşüncəsi oldu, onun mövqeyi oldu. Bu Vandandı, filandı. Bunlar hamısı bu sadəcə olaraq Etibar Hüseynov sayağı ifadələrdir. Yəni onu Etibar Hüseynov deyə bilər, onu kimlər deyə bilər. Məsələ burdadır ki, mən bir epizodu deyim. Mən düzü bu qədər uzun müddətli toka vermə söhbəti olmayıb. Yəni ani veriblər, çəkiblər, veriblər, çəkiblər və Elciz mənə dedi ki, orada məhkəmədə də onu işlətdi o. Dedi ki, mən axırıncı dəfə gördüm ki, artıq bu dəfədə mənə bu elektriki mənə versələr, mən dözməyəcəm. Daha önce gördüm ki, artıq ölürəm, mən ölüm ayağındayam. Gücümü topladım, qalxdım və qolumun biri qandallıydı, o birisi açıqdı deyir. O birisindən qolumdan tutmuşdular. Mən bunun deməli polisin, bilmirəm mavin idi, kim idi deyir. Yapışdım onun əlindən və bu anda mənə o toku birləşdirdilər. Mənə o toku birləşdirəndə elektrik məndən keçdi, bu adamı, mən yapışdığım, əlindən yapışdığım adamı, polis rəisinin mavini olub gərək ki, dediyinə görə. Bu adamı götürüb çırpıb yerə. Ondan sonra deyir mənə o elektrik cərəyanının buraxılması mənim orqanizmə, ondan sonra dayandırdılar və bunlar, mən hesab elədim ki, bunlar yəqin ki, bu elektrik cərəyanının hansı dəhşətli ağrılar verdiyinin verdiyindən xəbərdar deyildilər bunlar və ondan sonra bunlar başa düşdülər ki, bu nə dəhşətli bir şeymiş. Ondan sonra mənə o elektrik cərəyanı verməyi ondan sonra dayandırdılar, amma döyməyi davam elətdirdilər. Döyməyi davam elətdirdilər, 3 gün müddətində döydülər. Dördüncü gün elə işgəncə az oldu və dördüncü gün bizim axtarışımızın nəticəsi Qırmızı Xaç, Azərbaycan Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin köməyi ilə ki, artıq onların sorğusuna Daxili İşlər Nazirliyi cavab verdi ki, bunlar hardadır, Elcizi harda saxlayırlar. Ondan sonra onu apardılar Binəqədi həbs olunanların saxlanma məntəqəsinə aparıblar. Və biz də getdik, ora arxasınca getdik. Orada da tapdıq. Dedilər ki, indicə gətiriblər. 4 gün bunu saxlayıblar Sabunçu rayon polis idarəsində, ancaq buna işgəncə veriblər. Deyirəm ki, sənə nə deyirdilər bu işgəncəni verəndə? Deyirdilər ki, siz xalq düşmənisiniz, sizi bel eləyəcəyik. Hələ sənin ananı da işləyir, ananı da işdən çıxardacaq. Qızın məktəbə gedir, məktəbdən qovacaq onu. Ondan sonra sizi burada yaşamağa qoymayacaq, görək harada yaşayasınız, necə yaşayasınız? 30 gün ərzində yanına gedib gələ bilirdiniz? 30 gün ərzində əvvəl-əvvəl, deməli, birinci gün icazə vermədilər, sonra səhərisi günü getdik, görüşdük, mən onda gördüm, anası ilə getmişdim, mən onda gördüm ki, vəziyyət ağırdı. İz var idi bədənində hər hansısa bir? Məsələ buradadır ki, bizi Şüşə dəmir tor arxasından danışdırırdılar. Yaxına getmək mümkün deyildi və toxunmaq mümkün deyildi, baxmaq mümkün deyildi. Amma gərək ki, sağ gözünün altında qaraltı hiss olunurdu. Qaraltı hiss olunurdu, onu dəqiq gördüm. Amma sağdaydımı, haradaydımı, mən hesab edirəm ki, sağdaydı. Həm də ki, dura bilmirdi, bu adam dura bilmirdi, özünü düzgün saxlaya bilmirdi, ağrıdan demək olar ki, qıvrılırdı. Sağ əli də, sağ qolu da mən gördüm ki, işləmir, soruşdum, başının üstlərində polis durmuşdu, ona görə ətraflı cavab verə bilmədi. Elə o məsələdən danışan kimi polis dedi ki, vaxtdan qurtardı. Yəni, dedilər 5 dəqiqədə, heç 3 dəqiqə də qoymadılar bizim görüşməyimizə, söhbət eləməyimizə, 2 kəlmə qoymadılar ki, danışaq. Soruşdum, əlin filan uzadı, gördüm ki, sağ əlini saxlaya bilmir. Sağ əlini saxlaya bilmir, onu tutub. Sonradan öyrəndim ki, bunu deməli, bu hadisələrdə, buna işgəncə verilmə hadisəsində çiyini çıxmışmış.
Çini yerindən çıxmışmış və özünü sonra nə eləyiblər, nə tədiriblər, dağıtıb salıblar, nə eləyiblər bilmirəm. Onlar o qolu işləmirdi, onu tutub saxlayırdı. İləyə bilmirdi, əli ilə tuturdu. Çünki boynundan asmaq yox idi, eləməmişdilər onu. Məcbur idi əli ilə tutub, bu şəkildə əli ilə tutub saxlayırdı. Yəni bu şəkildə biz deməli əlaqə saxlayırdı ta 4-5 gün bu müddətin qutarmağına qalmışa qədər. Deməli biz bir neçə dəfə, həftədə bir dəfə 5 dəqiqəlik görüş verirdilər. Amma təxminən 4 gün qalmış onun kamerasını dəyişdirdilər başqa kameraya. Sən deməli bu siyasi motivlərinə tutulanların hamısını həmin o 4 gün qalmış müddətdə götürüb hamısını müxtəlif kameralardan yığıblar bir yerə və onlara qadağan elədilər. Nə görüş verdilər, nə telefona çıxmaq verdilər, valideynlərlə əlaqə saxlamaq imkanı vermədilər, nə də ki, ərzaq qəbul eləmədilər, heç bir şey qəbul eləmədilər, siqaret filan heç nə qəbul eləmədilər. Sonradan öyrəndim ki, bunların hamısını toplayıblar, indi təzə bir üsul. Artıq onu, həmin o ki, Elgizin çıxmasını bir 4 gün qalmış, o üsulu tədbiq ediblər və yəqin ki, indi də davam edir. Siyasilərin, siyasi motivlərlə əlaqədar həbs olunanların hamısını bir deməli, kameraya yığmaq və onları bütün o imtiyazlardan, imkanlardan məhrum eləmək. Yəni, ərzaqdan, adicə suyun ötürülməsi, siqaretin ötürülməsi, ərzaq məhsullarının ötürülməsi. Mən apardım, məsələn, paltar aparmışdım əninə dəyişməyə ki, əynində paltarı yoxdur, şalvarı yoxdur, kurtkası cırıq-cırıqdır. Bunları dəyişməyə imkan vermədi, lideri yox, götürə bilmədik. Niyə? Güya ki, bayram günlərinə düşüb. Sonra mən getdim, müşahidə apardım, o müşahidələr bir dəqiqədə durur, sizə də verə bilərəm onu. Bu dəqiqədə telefonda da durur, kompüterdə də durur, müxtəlif yerlərə də onu qoymuşam, ötürmüşəm. Müşahidə apardım ki, gəlib gedənlərin hamısına icazə verirlər, görüşə, filana, zada, ərzaq da qəbul edirlər, hər şey edirlər. Sadəcə olaraq siyasi motivlərlə tutulanları təcrid edirlər tamam başqa yerə və onları bu əlavə işgəncələr vermək məqsədi ilə həmin o metoddan istifadə edirlər. Ekspertizadan keçdi mi Elgiz? Sabildiniz mi ekspertizaya, yoxsa onu da dəyişdilər? Biz ekspertiza barədə məhkəmədə də vəsadət qaldırmışıq, sonra prokuraturiyada şikayət vermişik, onun ekspertizasının keçirilməsini tələb etmişik. Hələ də üstündən bir aydan çox vaxt keçir, hələ də prokuraturadan bir xəbər yoxdur, onun ekspertizaya göndərilməsi barədə də elə bir hardasa bir səs-səmir yoxdur, səs sonra çıxmır. Bu Elgiz Sadıqov içəridə olanda da, o ki, mən gördüm ki, onun vəziyyəti siftə görüşəndə gördüm ki, vəziyyət ağırdır. Ki, özünü soruşdum, nədir belə? Dedi ki, vəziyyətim yaxşı deyil. Mənim vəziyyətim çox pisdir. Dedim, hara ağrıyır? Dedi ki, içəridə demək olar ki, hər yerim ağrıyır. Bəs, və onda mən üzr istəyirəm İsmail bəy. Deməli, onda mən istədim ki, oranın rəisi ilə görüşüm, o təcridxananın rəisi ilə görüşüm, onun o müalicə məsələsini, müayinə məsələsini görə həll edə bilirlərmi? Dedilər, soruşdular ki, niyə görüşmək istəyirsən? Dedim, filan şeydən ötəri. Dedi, rəis qəbul eləmir. Nə qədər elədim, qəbul eləmədi. Əsəf bəy, Tural nə düşünür? Fəaliyyətini davam etdirəcəkmi? Yəni, bu qədər təzyiq əgər varsa ailəsinə, sonda fəaliyyəti ilə bağlı, gələcək fəaliyyəti ilə bağlı nə düşünür? Valla, belə deyim də, bu düşünmə məsələsini birbaşa Turala aid olan sualdır bu, mənə aid olan sual deyil. Amma ümumiyyətlə, belə hesab eləyirəm ki, bunlar bu fəaliyyətlərini davam etdirəcəklər və həm də ki, bir şeyi mən diqqətə çatdırmaq istəyirəm, hesab eləyirəm mənim bildiyimə görə Tural və onunla bir yerdə olanlar, sadəcə pərakəndə fəaliyyətlə məşğul deyirlər. Onlar planlı fəaliyyətlə məşğuldurlar. Əvvəlcədən işi planlaşdırıblar. Bax, yadınıza düşürsə, bir şey deyin, Turalgilin fəaliyyəti, deyək ki, Orduxanın fəaliyyəti, Turalın fəaliyyəti və digərlərinin fəaliyyəti nədən ibarət idi? Tural haradasa Avropa cəmiyyəti ilə Azərbaycan cəmiyyətini müqayisə eləyən video çıxışlar eləyirdi və insanları haradasa aidmaq, o müqayisəni dərk eləmək istiqamətində düşünməyə cəlb eləyirdi. Amma bu proses keçdi.
Bu proses keçdi və sonradan fikir verirsinizmi? Tamam, ondan sonra indi ayrı bir proses başlayıb. Artıq o cəmiyyətlərin müqayisəsindən başqa istiqamətə keçib, başqa bir mərhələyə keçib. Mən hesab edirəm ki, bu mərhələlər bir deyil, iki deyil, üç deyil və bu mərhələlər davam eləyəcək və indi hal-hazırda Azərbaycan insanının canından bu hakimiyyətin qorxu-xofunu çıxartmaq istiqamətində fəaliyyət gedir. Bunu onlar mənə deməyib, sadəcə olaraq bu mənim müşahidələrimdir və hesab edirəm ki, bu fəaliyyətdə davam eləyəcək. Məsələ buradadır ki, bu insanlar, məsələn Tural, özünün deyək ki, əzizlərinin yas yerinə gəlib gedə bilmir. Deyə bilmir. Əzizləri ilə görüşə bilmir. İnsan nə qədər dözə bilər? O biriləri də onun kimi, başqaları da onun kimi. Atası ölür, deyək ki, ayrılarını deyirəm, atası ölür, atası rəhmətə gedir, onun dəfnində iştirak eləyə bilmir. Başqa əzizləri rəhmətə gedir, onun dəfnində iştirak eləyə bilmir, gəlib onların dərdinə şərik ola bilmir. Qıraqdan artıq bu insanlar özlərini yararsız bir insan kimi hiss eləməyə başlayırlar və artıq bu insanların psixi cəhətdən bu insanlar artıq dözə bilmir axı. Ona görə də bu insanlar vətənlərinə qayıtmaq istəyir. Vətənlərində Avropa cəmiyyətində olan bir cəmiyyət kimi formalaşmış öz vətənlərində yaşamaq istəyirlər. Qanunların işlədiyi bir cəmiyyətdə yaşamaq istəyirlər. Onda istəyirlər ki, öz vətənləri olsun. Və ona görə də mən hesab edirəm ki, bu cəmiyyətin bu şəkildə, yəni Azərbaycan cəmiyyətinin demokratikləşməsi istiqamətində bu proseslər başa çatana qədər onlar hesab edirəm ki, fəaliyyətlərini davam elətdirəcəklər. Baxmayaraq ki, burada biz hansısa məhrumiyyətlərə qalırıq, bizim söhbətlərimiz də olub, filan olub. Mən hiss edirəm ki, bunların geri çəkilmək, hətta bizi laf belə tutsalar da, əzab da versələr, işkəncə də versələr, öldürsələr də buradakıları, yəni Azərbaycanda qalanları. Bunların fəaliyyəti geri dönməyən bir fəaliyyətdir. Mən belə hesab edirəm. Bir valideyn olaraq siz dəstəkləyirsiniz mi? Məsələ buradadır ki, bilirsiniz, əlbəttə. Əlbəttə. Bir halda ki, yəni bu insanlar cinayətkar deyillər. Bu insanlar öz millətinin, xalqının gələcəyi üçün çalışırlar. Mən hətta istəsən də, tamam başqa mövqeyli, halbuki mən o mövqeydə deyiləm, mən özüm 88-dən bu yana bu proseslərin içərisində Azərbaycanın deyək ki, o ilk oyanış hərəkatından ağzı bəri bu hərəkatın içindəyəm, bu fəaliyyətin içərisindəyəm. Heç mənim kimsə olmasın, laf belə bir başqası olsun, başqa fikirli bir adam olsun. Hansı haqqına deyək ki, bala, sən haqq yolundan çəkil, naq yol edin. Mənim deməyə mənəvi haqqım yoxdur axırmı heç. Şimdi, əlavə olaraq mən hesab edirəm ki, Azərbaycan hökuməti bu söyüş hakimiyyəti mövqeyindən çəkilməlidir. İstəyirlərsə ki, Azərbaycanda vəziyyət normal olsun, bu tipli qalmaqallara rastlaşmasınlar. Bunlar Azərbaycanda islahatlar keçirməlidir. Azərbaycanda hüququn aliliyini bərpa eləməlidirlər. Mən belə düşünürəm. Hüquq qarşısında hər kəs bərabər olmalıdır. Heç kəsə xüsusi imtiyaz verilməli deyil. Azərbaycan polisinin insanları heç bir günahı olmadan əzməsinə ixtiyarı yoxdur. Bunlar hüquq mühafizə orqanlarıdır. Bunların vəzifəsi insanlara xidmət eləməkdir. Bunlar insanların hüquqlarını, təhlükəsini təmin eləmək missiyasını üzərlərinə götürüblər. Bu işlərinə məşğul olmalıdırlar. Və insanların həyatı üçün, yaşaması üçün, mümbit iş şəraitinin yaradılması üçün bunlar mükəlləfdir, konstitusiya ilə bunların borcudur. Bu borcu yerinə yetirməlidirlər. Əgər Azərbaycanda bir hüquqi dövlət qurulması istiqamətində hakimiyyət tərəfindən müəyyən islahatlar gedərsə və bu kursu tutarlarsa, mən hesab edirəm ki, nəinki Avropada yaşayan mühacirlər, burada olan mən bu hakimiyyətin siyasətini, bərbat siyasətini bəyənməyən, onun daimi ifşa etməyə çalışan bir insan kimi mən də bu hakimiyyəti dəstəkləyərəm.
O hakimiyyəti ki, orada istəyir İlham Əliyev olsun, ya kim olsun, fərqi yoxdur mənim üçün. Azərbaycanda normal hüquq dövləti yaradan kimdirsə, mən onu kimliyinlə nasıl olmayayım. Mənim düşmənim olsa da, mən onu bağışlayaram. İndiyə kimi mənə düşmənçilik eləyiblər. Mən onun hansını bağışlayaram və birbaşa həmin hakimiyyətin müdafiəsində olaram. Nə qədər ki, bu hakimiyyət, bu insanların antixalq siyasəti yeridir, antimilli siyasət yeridir, antidövlət siyasəti yeridir. Özləri öz adlarını eyniləşdiriblər dövlətinə. Halbuki bunlar dövlət deyil. Bunlar hakimiyyətdir. Bunlar keçicidir. Əbədi olan hakimiyyətdir. Amma keçici olan hakimiyyətdir. Bugün bu hakimiyyət var, sabah ayrısı ola bilər. Dövlət isə əbədidir. Bunlar özlərini dövlət hesab edirlər və cəmaata dövlət kimi də sınamağa çalışırlar. Halbuki dövlət deyirlər bunlar. Dövlətin başında olan bir dəstədirlər. Ola bilər ki, bu dəstə demokratik insanlardan ibarət olur. Ola bilər ki, bugünkü kimi mürtəci bir rejim olar. Kleptokrat, indi bunların olduğu kimi kleptokrat bir qrup ola bilər. Yəni, oğru dəstəsi ola bilər. İndi təbii ki, bu oğru dəstəsinin əlindədir və bunun tərəfində nə mən ola bilmərəm, nə mən təbiətdə olan insanlar ola bilməz və təbii ki, o Avropada yaşayan mühacirlər də o Azərbaycanın azadlığı uğrunda, Azərbaycanın hüquqi dövlətə çevrilməsi uğrunda mübarizə aparan Tural Sadıqlı, Orduxan Teymurxan, digərləri kimi, yəni bu tipdə olan, mən onların hansının adını sadalamaq istəmirəm, bu tipdə olan insanlar da yəqin ki, normal cəmiyyət Azərbaycanda yaransa, onlar o cəmiyyətin tərəfdarı olarlar. Çox sağ olun, Əlüsət bəy, gəldiyiniz üçün təşəkkür edirik. Mən sizə təşəkkür edirəm, vaxt ayırdığınız üçün. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Bugünlük bu qədər, əziz dostlar. Müzakirə saatında mən İsmail İslamoğlu və qonağım Əlövsət Sadıqlı idi. Sağ olun, salamat qalın.